Qarabağ Azadlıq mitinqi zamanı həbs olunmuş Azərbaycan Xalq Cəbhəsi Gənclər Komitəsinin üzvü Məhəmməd İmanlının son məhkəmə prosesi keçirilib. Sabunçu rayon məhkəməsində keçirilən prosesdə dövlət ittihamçısı Məhəmməd İmanlıya 1 il 6 ay müddətində azadlıqdan məhrum etmə cəzası tələb etsə də, hakim 1 il azadlıqdan məhrum etmə qərarı verib. Qeyd edək ki, Məhəmməd İmanlı Cinayət Məcəlləsinin 139.1.1-ci, yəni epidemiya əleyhinə rejimin, sanitariya gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə ittiham olunurdu. Lakin vəkili Əsəbəli Mustafayev və atası ittihamları qəbul etmir və onun siyasi fəaliyyətinə görə həbs olunduğunu bildirir. Azadlıqdan məhrum eləməməyinə bağlı cəza tətbiq olunacaq. Çünki həm ölkədəki yaranmış bir şərait, milli birlik deyirik, milli birlik, həm də ki onun cinayət işində olan hallar, yəni buna hamısı onu deyildi ki, azadlıqdan məhrum olunmayınla bağlı cəza ola bilər. Biz də buna çox ümid bağlıyırdıq. Ancaq məhkəmə onun biri azadlıqdan məhrum olunması və cəzasının ümumi rejimli cəza çəkmə məsələsində çəkilməsi barədə hökmü elan elədi. Əlbəttə biz bu hökmlə razı deyilik və ondan mütləq şikayət verəcəyik yaxın günlərdə hökmə olan kimi. Yəni, hüquqi müstəvidə çəkişmələrimiz davam edir. Onun artıq həbs qəti imkan tədbirindən bu tədbirin qanunsuz tətbiq olunması ilə Avropa Məhkəməsinə hazırlanmış şikayət hazırdır artıq və yaxın günlərdə göndəriləcək və ümid edirəm ki, prioritet əsasında baxılacaq. O cəzanı çəkib qutarana qədər belə bir qərar da ola bilər. Sakit qarşıladı. Dünən artıq o çıxışında hər şey demişdi və onun sözləridir ki, deyir ki, mənim heç bir təqsirim yoxdur. Mən ancaq ictimai siyasi fəaliyyətimə görə həbsə məruz qalmışam. Mən gəlin məhkəmdə iştirak elədim, prokurorun bir il yarım işlədiyini eşitdim. Ancaq yenə də indiyə qədər özümdə fikirləşirdim ki, evdə də kimlər məndən soruşdam ya dedim kiməsə şeydir. Yəqin ki, prokuror istəyir, ya cərimənə, ya da ki, azadlıq məhdudlaşdırmasına yekunlaşarmış. Heç gözləmirdim, sözümüzü bu qədər günahsızdır, bu qədər yəni, əleyhinə olan sübutlarla yenə də buna iş verildi. İttihamın əleyhinə bu qədər sübutlar olurla, yenə də abur sütasına, həyat sütasına adama bir iş verildi. Biz həbsləri çox görmüşük, amma bu laf belə bir abur sütasına bir iş oldu. Heç bir gözləmirdim, yenə təkrarlayam ki, günlərin hamımız burada yığışmışdıq, görsənməyən bir işi biz elə gözləmirdik ki, sabahına bir iş oxunar, yaxud da ki, ən pis halda buna ev məhdudluğu, yəni azadlığın məhdudlaşdırması gözləmirdik. İmanlı Məhəmmədin atası Ramiz İmanov, mən bunu heç qədər gözləmirdim. Biz bura gələndə də elə bildik ki, ola bilər ki, ev dustağı ilə əvəzləndirirlər bu cinayət işini. Bu qədər ədalətsizlik, bu qədər haqsızlıq mən heç yerdə gözləyə bilmərəm. Azərbaycan demək olar elə bir mövqeyə gəlib çıxıb ki, burada hər bir şəxsi, istədiyi bir polisi, prokuror, məhkəmə evindən oğurlayıb aparar və onları ən ağır cəza ilə ittiham eləyər. Mənim oğluma verilmiş bu cəza ən ağır cəzadır. Mən inanmazdım, bəlkə də mənim oğlumu ermənilər həbs etsəydi, koronavirus xəstəliyi maddəsi ilə heç belə ona bu ağır cəzanı verə bilməzdi. Mən bu qanunsuzluğa qarşı çox iddətliyəm və bu ədalətsizliyin hüquqi çərçivəsində öz qanunlu hüquqi çərçivəsini almasını tələb edirəm.